Hər kəsi salamlayıram. Bugünkü videoda biz sizlerle bərabər Azərbaycan iş dünyası üçün ə, mövcud iqtisadi vəziyyətdə və şərtlərdə müştəri davranışlarının dəyişdiyi bir durumda olduqca vacib olan bir mövzu haqqda danışacağıq. Sistem haqqında, sistem və sistemin qurulmasından öncə hansı hazırlıq işləri aparılmalıdır? bu videonun ilk baxışda sahibkar və rəhbərlər üçün nəzərdə tutulduğunu düşünsək də mən hesab edirəm ki bu video həm bizim gənclərimizin, həm tələbələrimizin, həm gənc mütəxəssis və idarəçilərin faydası olacaq. Çünki onlar da sistemin mahiyyətini və məzmununu öncədən və bu işi qurmağa başlamadan rəhbər olaraq yaxşı hiss etməli və bilməlidirlər. İlk öncə gəlin sistemsiz olan bir yerdə nələrin olduğunu görək. Sistemsiz olan bir şirkətdə, qurumda ilk öncə çox ciddi ədalətsizliklər və haqsızlıqlar olur. Çünki ortaq məxrəc yoxdur bir çox mövzularda, standartlar, normalar yoxdur. Ə, əsas məsələ ə, problemlərdən biri odur ki, sistemsiz yerdə ulduzlar şirkətdə əmələ gəlir və həmin ulduzlar şirkətin abu havasını qorudulurlar və insanları əzməyə çalışırlar özlərindən psixoloji olaraq daha zəif olanları. Sistemsiz bir şirkətdə peşəkarlar qalmaq istəmirlər, çünki bir mütəxəssisin və ya peşekarın işləməsi üçün doğru bir mühit və şərait lazımdır. Və təbii ki, ən mühim məqamlardan biri də budur ki, və mən bunu son 2 ildə Azərbaycan da sistemli olmayan bir çox firmalarımızda görürəm. Şirkət böyməkdən qorxur. Böyməkdən qorxur o səbəbə görə ki, sahibkar düşünür ki, bugünkü yaralarıyla, sıxıntı və problemləri ilə şirkəti böyüsə, şirkətin həcminin və xərclərinin böyməsi ilə bərabər həm də problemləri böyümüş olacaq. Və təbii ki, ən son amma sahibkarlar və rəhbərlər baxımından ən mühüm məsələlərdən biri də budur ki, sistemsiz yerdə hər kəsdən çox işləyən sahibkar və rəhbər olur. Sistemin qurulması ilə əlaqədar 4 əsas səhf düşüncələr haqqında danışmaq istəyirəm. Birincisi budur ki, sistem sənədlər və yazılan qaydalardır. Bəli, amma bu ən son mərhələdir. Dəfələrlə də şahid olmuşam, şirkət kənardan bir mütəxəssis gəlir işə və həmin mütəxəssis şirkət daxilində olan bütün prosesləri, prosedurları, gedişatı, işlərin icra etmə alqoritmini və ardıcıllığını, vəzifə təlimatları kodeksi, bütün bunları yazır, şirkətə təhvil verir və gedir amma şirkətdə heç bir sistem adına yenə də heç nə olmur çünki insanlar və personal tərəfindən qəbul edilmiş olmur bu standartlar. Tam tərsi ə, biz xəz vəziyyət yaranır şirkətdə və bunun adı italyan ə, qiyamı kimi demək olar. Buna italyansca zabastovka da adıdır. İnsanlar sənədlərdə yazılan hər şeyi hərfi hərfinə etməyə başlayırlar və bu da şirkətin əleyhinə və ziyanlı olur. İkinci nöqsan və səhv düşüncə sistemin qurulması ilə bağlı odur ki, mən rəhbər olaraq düşünürəm ki, mən kənardan bir mütəxəssis gətirəcəm, peşəkar, o hər şey edəcək, sistemi hazırlayacaq və mənim işim 2 ay, 3 ay sonra, çox qısa müddət sonra sadəcə sistemi operator olaraq idarə etmək idi. Məndə pulumu verib sistemi satın almış kimi düşünürəm. Bu əsla və əsla nə Azərbaycanda, nə dünyanın heç bir ölkəsində bu baş vermir dəyərli sahibkarlar, dəyərli rəhbərlərimiz və gələcəkdə rəhbər və iş adamı, sahibkar olacaq dəyərli gənclərimiz. Əgər kimsə sizə gəlib desə ki, mən sizin şirkətinizdə qısa zamanda və sizin iştirakınız olmadan sistem quracağamsa, 100% yüz əmin ola bilərsiniz ki, bu yalandır. Sistem qurmağın aksesuarları və sistemin İlk baxışda görünən aksesuvarları, sənədlər, proseslər, prosedurlar dırsə əgər o sistemin ruhu, məzmunu insanlardır və bu mövzuda sistem qurma mövzusunda çox böyük zəhmət çəkilməlidir, çox böyük iş aparılmalıdır və ən əsası biz sistem qurma haqqında danışırıqsa, məzmun baxımından biz insanların Azərbaycan mühitində vərdişlərinin, dünyaya baxışlarının və əksər hallarda səf olan dəyərlər və düşüncələri haqqında dəyişiklikləri nəzərdə tuturuq. Bir digər səf odur ki, mən kənarda duracağam, mütəxəssis işi icra edəcək. Qətiyyən mümkün deyil mən şirkət sahibkarları ilə və iş adamları ilə görüşəndə 500.000, 2000 nəfər işçisi olan bir sahibkar mənə "personalın, müdirlərim necədir?" sualını verəndə mən adətən ona "heç insanları görmədən də deyirəm ki, eyni sizin kimi. Bizim rəhbərlərin, biz iş adamlarının əməkdaşlarımız bizim aynamızdır və bizim bütün bədən dilimizi, söz söz istifadə etdiyimiz sözləri və hər bizim atdığımız addımı onlar təqib etməyə və eynisini doğru gör, hesab etdiklərinə görə ona görə davranırlar. Və buna görə də ə, şirkətdə sahibkar bütün işin ə, aparılmasına görə məsuliyyət daşıyır, şəxsən özü və sahibkar özü hər şeyi dəyişdirməyə, özündən dəyişiliyə başlamamasa, heç bir sistem dəyişiliyindən söhbət gedə bilməz. 4-cü səf düşüncə sistemin qurulması ilə bağlı Azərbaycanında budur ki, ə, sistem aksesuarları olan ə, texniki prosedurlar, sənədlər, vəsifə təlimatlar, kodekslər bunlar əsas olaraq qəbul edilir, amma ə, bir mənim bütün çıxışlarımda dediyim bir məsələ var, onu bir də vurğulamaq istəyirəm. Biznes, şirkət, iş dünyası insanla başlayıb insanla bitir. Və doğru insanlar biznesə böyük təkan verdiyi kimi səf insanlar da biznesi batırmağa qədər gətirib apara bilər və ona görə də biznesdə və əsasən də sistemin qurulmasında ən vacib məqam insanlardır və insanlardan da öncə gələn bir məqam var, o insanların dəyərləri. Misal, mən bir şirkətin rəhbəriyəm. Mənim üçün müştəri baş tacımızdır. Sözlərinin verdiyi güc, enerji və dünya baxışı mənim əməkdaşlarımda eynil olmalıdır ki, mənim 400 nəfər əməkdaşım varsa şirkətdə müştərilərlə görüşən insanlar, mən o 400 nəfərin hər birinin üzərinə kamera taxa bilmərəm ki, onların mənim müştərilərimlə ünsiyyət keyfiyyətini kontrol edim. Yeganə daxili kamera insanların dəyərləridir və buna görə də sistem qurmadan öncə insanlar dərindən təhlil edilməlidir, dəyərlər baxımından. Sistem qurmaq üçün biz nə etməliyik? Üç ə, əsas məqamı burada qeyd edəcəm. Mən hesab edirəm ki, istənilən ə, böyük və ya kiçik işə, istər idman olsun həyatımızda, özəl həyatımız, istər iş dünyasında sistemin tətbiqi olsun və ya hər hansısa bir yerdə idarəçi olaraq işə başlamamız olsun, biz Hər şeydən öncə öz beynimizi doğru şəkildə planlaşdırmalı, proqramlaşdırmalıyıq ki, növbəti addımlarda tətbiq və icra mərhələsində bizim sıxıntılarımız olmasın. Birinci məqam budur ki, biz sahipçər və rəhbərlər iş adamları qəbul etməliyik ki, sistem şirkət üçün çox vacibdir və sistemsiz olan bir yerdə ədalətsiz olacaq, ədalətsizlik olacaq, haqsızlıq olacaq insanlara qarşı, müştərilərlə bizim əlaqələrimiz əsla və əsla standartlaşdırılmış olmayacaq, keyfiyyəti biz ölçmək öl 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 üçün bizim alətlərimiz olmayacaq. Mən sahibkar və rəhbər olaraq hər kəsdən çox işləyəcəm, çünki sistemsiz yerdə mənim rəhbər olaraq və mənim işçilərimin, əməkdaşlarımın, idarəçilərimin əsas işləri məsələ baş qarşımıza çıxan ə, işlə əlaqədar yanğınları söndürmək olacaq. Bu birinci məsələ idi. İkinci ə, məqam budur ki, mən iş ə, iş adamı olaraq, şirkət sahibi olaraq qəti qərar qəbul edirəm ki, sistem tətbiq ediləcək, amma insanlar mənim üçün çox əhəmiylidir. Biznes bunu belə başa salım, biznes uzun yoldur. Mən ə, bir uzun yola çıxıram o yolda yoxuşlar, enişlər, yüksəlişlər, dağ üzərinə çıxma, qarşıımıza maneələr çıxacaq və mən əmin olmalıyam ki, mən o sistem qurma kimi uzun bir yola, verdişlərin dəyişdirilməsi ilə əlaqədar uzun bir yola çıxıramsa, mənim yanımda, mənim arxamda, mənim önümdə və mənim əhatəmdə və ətrafımda mənim kimi düşünən, mənim kimi problemlərdən qorxmayan Mənimlə eyni dəyərləri paylaşan insanlar olmalıdır ki, məsəl onlarla yola çıxım və yolun ortasında və ya yolun sonunda mən insanları səhv anlaşılmalara və səhv dəyərlərə, prinsiplərə və fəlsəfələrə görə dəyişməyə məcburiyyətində qalmayım, çünki artıq bu zaman və enerji itkisi olacaq. Bir digər misal sistemdəki insanların əhəmiyyəti haqqında Mən futboldan bir misal çəkəcəm, daha rahat anlaşılsın deyə. İkinci liqada oynayan bir komanda düşünün. Böyük bir zəhmət çəkirlər və birinci liqaya çıxırlar. Amma birinci liqaya çıxan futbol komandasının oyunçuları artıq birinci liqa keyfiyyəti və klassında oynamaq məcburiyyətindədirlər ki, orada tutunsunlar. Mən ikinci liqa oyunçularının Düşüncə, beyin tərzi, baxış açısıyla 1-ci liqada rəqabət apara bilməyəcəm. Ona görə bizim əməkdaşlarımızın və komanda üzvlərimizin beyinlərinin dəyişdirilməsi olduqca vacib məqamdır ki Onlar 2-ci liqadan 1-ci liqa klassına keçmiş adamlar kimi olsunlar. Hə, burada iki məsələ var. Biznesdə emosiyalar yoxdur, biznes ancaq rəqəmlərdir və nəticələrdir. E, ya insanlar öz beyinlərini, baxış açılarını yeni şərtlərə görə dəyişəcəklər, ya da mən insanları dəyişməyə məcburiyyətində qalacam. Çünki heç kimin kaprizi və ya dəyişmək istəməməsinə görə mən işimə zərər verə bilmərəm. Amma Burda çox incə bir məsələ var və mən sahibkarlara və idarəçilərə, iş adamlarına bu mövzuda çox səbirli olmağı məsləhət edirəm. Biz bizimlə bərabər işi müəyyən yerə çatdıran insanlara dəyişmə şansını tanımalıyıq. Onlara qarşı öz qərarlarımızda qısa müddətli və çox qəti olmamalıyıq və onlarla durmadan danışmalı, danışmalı, danışmalı və onlara bəzi məsələləri başa salmaq məcburiyyətindəyik. Bu bizim rəhbər olaraq onlara və cəmiyyətə qarşı ciddi bir öhdəliyimiz və çox böyük bir borcumuzdur. Və təbii ki, üçüncü mənim ə, nə etməli mövzusunda məsləhətim, ə, sistemi qurmadan öncə baş, ə, sahibkarlara məsləhətim budur ki, öncə özünüz dəyişin. Siz dəyişmədiyiniz müddətçə əsla və əsla heç bir dəyişiklik haqqında şirkətdə söhbət belə gedə bilməz. Yenə sadə misal. Misal budur. Mən şirkət rəhbəriyəm və mən artıq şirkətdə elan edirəm ki, müştəri bizim baş tacımızdır və birinci iclasda mən bütün əməkdaşlarımıza müştərilərin əhəmiyyəti, müştərilərin sayəsində bizim yaşadığımızı, müştəri sayəsində bizim evimizə pul və maddi imkanlar, rifah təmin etdiyimizi ə başa salıram və işçilərimizə hələlik sözlə mesaj vermiş oluram ki, müştəri bizim üçün vacibdir. Ə, əməkdaşlar iclasdan çıxırlar, bu fikirlə ki, bizim rəhbər sahibkar müştərilərə çox böyük əhəmiyyət verir, biz də elə olmalıyıq. Amma bu sözlər də hələlik. Növbəti iclasda mən yenə müştəri əhəmiyyət haqqında danışıram və bu anda qapı döyülür iclas otağının qapısı, mənim ofis menecerim daxil olur. Və mənə deyir ki, fəxr mənim. Orda bir müştəri sizi gözləyir, çox narazıdır və səslini yüksəldib qışqırır. Mən bütün iclas iştirakçıları qarşısında ofis menecerıma yüksəkdən deyirəm ki, ona deyən ki, mənə vaxtım yoxdur ona. O getsin işinə məşğul olsun, uşaqlardan biri onunla maraqlansın. Bu mənim mesajım 100 səhifəlik müştəri baş tacımızdır sənəddən daha da həll edici və daha da vacib mesajdır mən əməkdaşlarıma. Ona görə biz rəhbərlər, sahibkarlar və iş adamları öncə özümüz dəyişməliyik. Ondan sonra biz öz komandamızdan, öz işçilərimizdən hansısa dəyişiklik tələb etmə haqqımız və əsasımız olacaq. Çox ümumi qısaca mənim indiyə qədər dediklərimi bir cümlədə bu şəkildə ifadə etmək olar ki, sistemin qurulması üçün birinci növbədə dəyərlər məyən edilməlidir ki, mənim rəhbər və sahibkar olaraq şirkətimizin əsas dəyərləri nələrdir. Daha sonra biz o dəyərlərə görə əməkdaşlarımızı və komanda üzvlərimizi onlara bu fikirləri və dəyərləri aşılamalıyıq. Biz daha sonra sözlərimizlə əməllərimiz eynil olmalıdır rəhbər olaraq. Ondan sonra mən dəyişməyə qərar verməliyəm və ancaq ondan sonra biz sistemin dəyiştirilməsi və sistemin qurulması haqqında düşünməyə başlayə bilərik. Sistem qurmaq ilk baxışda göründüyü qədər çox rahat və çox bəsit bir iş deyil. Olduqca dərin işdir. Bir buzdağı kimidir. Üstündə sənədlər, vəzifə təlimatları, kodekslər ola bilər. Elə görünür, amma altı daha da böyüdü və o altına biz psixoloq olaraq rəhbər olaraq hazır olmalı və onun yükünü qaldırmağa hazır olmalıyıq. Hər kəsə iş həyatında sistemli şirkette işlemeye arzu edirəm. Teşekkürler.